Salam dəyərli izləyicilərim. Bugün sizə Zabratın tam mərkəzində, ümumi 3,5 sot torpağın içində yerləşən 8 otaqlı özünə tikilmiş, bax bərri bəzəkli bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, həyətdə həyət üçün sanuzel. Evin böyründə əlaqlı şeyləri yığmaq üçün əldamı. Əzizlərim, bu birinci mərtəbədə evimizin giriş hissəsidir. Bura evimizin qonaq otağıdır. Bura bizim mətbəximiz. Bura ailə yataq otağı. Əzizləyəcəyim, pəncərənin də qabağı görsünüz, nə qədər zab oradan aralıdır. Həm də orada tikilən tikin də aşağıdır, evə hava yaxşı vurur. Tam orada bilirsiniz ki, heç nə tikindi tikilməyəcək, qonşu tikdiyin bir balaca əldamı tikir. Burada yenə bir otağımız. Burada uşaq otağı. Əzizlərim, indi də gedən siz evimizin ikinci mərtəbəsi ilə tanış edin. Əzizlərim, birinci mərtəbə və ikinci mərtəbə üçün həm də həyət üçün sanuzel ədəb yolu ayrı-ayrılıqda var. Bura ikinci mərtəbə üçün sanuzel. Əzizləyəcəm, ikinci mərtəbədəki otağa baxın, maşallah, mini şadlıq evdir. Burada yenə bir otaq. Əzizlərim, qeyd etdim sizə, ümumi 8 otaqdır, 3 sot yarımın içində. Qiyməti 155.500 manatdır. Real alıcı üçün qiymətləndirmə evi yəz tərəfində olacaq.